Ay xanım Zəhra, ya deməli təhdil var. Axı Zəhra məriz döyüldü ki. Gəlin suan soruşaq, Zəhra nə öldü? Zəhra 18 yaşı var idi. Zəhra kamilə salim ləzva idi. Məgər 18 yaşında xanımın belli bükülə? Məgər başı yağara? Məgər yol yergəndə əlin birər duvara? Gəlin suan soruşaq. Zəhra, o küçədə nələr olubdi? Niyə gözü və qan dolubdi? Niyə gözü və qan dolubdi? Zəhra, Əluca köbə, Zəhra, yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra. Bir də, bir də, Zəhra. Zəhra, yaralı can, yaralı Zəhra. Zəhra, yaralı can, yaralı. Səbr ilə sual soruşun xanımına. Zəhra, sənin əhalə saldı əşrar. Yanıb qapı qızışdı mismar. Hücum edən də dərgəhində qana batıb dər ilə divar. Zəhra, yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Dəcənim, Zəhra, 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 yaralı Zəhra, Zəhra. Allah sizdən razı olsun, mən qurtarmışam.